Göygöl rayonu ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan alınmış birbaşa radar məlumatlarına əsasən 17 iyul saat 16:30 radələrində qərb ərazilərində bulud sistemi izlənilmir, aydın günəşli hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən yaxın 2 saat ərzində qərb rayonlarında yağmursuz, sabit hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır. Radar məlumatlarını təqdim etdi aparıcı mütəxəssis Mirzəyev Vüsal.